Ötən il ümumdaxili məhsulun 5% azalacağı nəzərdə tutulmuşdu. Lakin hökumətin gördüyü dəstək tədbirləri, dövlət neft fondundan ayrılmalar hesabına bu azalmanın 4,3% olmasına nail olduq. Bunu Milli Məclisin bugün keçirilən iclasında Maliyyə Naziri Samir Şərifov deyib. Nazir bildirib ki, hökumət bütün sosial öhdəliklərin yerinə yetirilməsinə də nail olub. Bugün Azərbaycan iqtisadiyyatı qarşısında böyük bir çağırışlardan biri də odur ki, hal-hazırda dünya energetikasında böyük dəyişikliklər baş verməkdədir. Belə deyərdim ki, inqilabi dəyişikliklər baş verməkdədir. Bu da əsasən ənənəvi enerji mənbələrindən deməli, bir qədər deməli, imtina edərək daha çox yaşıl energetikaya keçidlə bağlıdır. Bildiyiniz kimi buraya ilk növbədə bərpa olunan enerji mənbələrindən istifadə edərək elektrik enerjisinin generasiyası daxildir. Digər tərəfdən ənənəvi yanacaq növlərindən elektrik mühərriklərinə keçidlə bağlıdır və heç şübhəsiz ki, bu proseslər bütün neft hasil edən, neft istehsal ölkələri üçün müəyyən təhdidlər formalaşdırmaqdadır. Şübhəsiz ki, müəyyən müddət ərzində bu təhdidlərin reallaşması da istisna edilmir. Məhz bu çağırışlara da ölkə iqtisadiyyatı hazır olmalıdır. Bu baxımdan hökumət tərəfindən müvafiq tədbirlər görülməkdədir. O cümlədən bildiyiniz kimi artıq xarici investorlarla birlikdə 3 deməli, bərpa olunan enerji mənbələri üzərində qurulan elektrik stansiyalarının tikilməsinə razılıq əldə edilmişdir, yəni investisiya əsaslı. Nazir onu da əlavə edib ki, işğaldan azad edilən ərazilərin dövlət iqtisadiyyatına reinteqrasiyası növbəti illərdə prioritet istiqamətlərdən biri olacaq. İnvestisiya proqramları ilə qəbul edilən yəni layihələr, o cümlədən tikilən infrastrukturun saxlandırılması xərcləri də, yəni gələcəkdə bunların saxlanması xərcləri də nəzərə alınmalıdır. O cümlədən 2020-ci il dövlət büdcəsi haqqında qanun 5.1 maddəsinə uyğun olaraq hər bir şəhər və rayon üzrə müəyyən edilmiş gəlirlər dövlət büdcəsi gəlirlərinin tərkib hissəsi olmaqla 7 milyard 387 milyon manat təşkil edir. Bu da dövlət büdcəsinin gəlirlərinin 29,9%-nə bərabərdir. Qeyd olunmalıdır ki, qanunvericiliyə uyğun olaraq yerli gəlirlərin bir hissəsi bizim yəni 875 milyon manat həmin şəhər və rayonların yerli xərclərinin örtülməsinə yönəldilmişdir. Artıq olan hissəsi isə 6 milyard 512 milyon manat isə bunlar dövlət büdcəsinin mərkəzləşdirilmiş gəlirlərinə aid edilir. Bu gəlirlərə daha çox Bakı şəhərində formalaşan gəlirlər deməli, bu gəlirlərin formalaşmasına iştirak edir. Samir Şərifov kinematografiyanın inkişafı üçün hazırlanan yeni qanun layihəsinin qəbul edilməməsinin səbəblərinə də aydınlıq gətirib. 2019-cu ilin dövlət büdcəsində Azərbaycan kinosunun inkişafını təmin edilməsi ilə bağlı tədbirlər 1,5 milyon manat vəsait ayrılmışdır. 2020-ci ilin dövlət büdcəsində isə Mədəniyyət Nazirliyinə bu məqsədlərə daha çox 6,5 milyon manat və yaxud 5 milyon manat artıq vəsait ayrılmışdır. 2021-ci ildə isə yenə də 6,5 milyon manat Azərbaycan kinosunun inkişafının təmin edilməsi ilə dövlət büdcəsində nəzərə alınıb. Bununla bağlı yəni, müvafiq sorğuları mən hesab edir ki, Mədəniyyət Nazirliyinə vermək olar. Sonda 2020-ci il dövlət büdcəsinin icrası haqqında qanun layihəsi 3-cü oxunuşda qəbul edilib.